İsmailının Kürd Eldarbəyli kəndinin sakinləri əsasən xırdabuynuzlu heyvanların təsərrüfatı ilə məşğuldurlar. Heyvandarlığı atalarından miras alan kənd sakinləri əvvəllər üstünlüyü qoyunçuluğa versələr də, son dövrlər keçinin daha mənfəətli olduğunu düşünərək təsərrüfatda daha böyük yeri bu heyvanlara ayırıblar. Uzun illərdir heyvandarlıqda güzaranını təmin edən Mehman Sultanov artıq 7-8 ildir ki keçi təsərrüfatına keçid etdiyini deyir. Çəkiliş vaxtımız gündüz saatlarına təsadüf etdiyindən təsərrüfat sahibi ilə örüş sahəsində görüşüb söhbətləşməli olduq. Əvvəllər qoyunçuluqla məşğul olduğuna diqqət çəkən fermer həm kəndin relyef quruluşuna, həm də keçinin məhsuldarlığına görə bu heyvanın təsərrüfatının daha qənaətbəxş olduğu fikrindədir. Onun sözlərinə görə qazancında qoyunla müqayisədə fərqi olmasa da keçinin əti, südü, həm də pendirinə tələbat daha böyükdür. Dağlıq ərazidə yaxşı yetişdiyinə görə, yaxşı balası, südü olduğuna görə bəli, bu üstünlüyü keç sahəsinə verdim. Həmin keçiləri saxlayıb onların ətindən, südündən, balasından istifadə edirəm. Bunların südləri yaz vaxtı sağına başlanılır aprel ayından sentyabr ayına qədər bu heyvanlar sağılırlar. Bəli, hər keçidən bir litr, litrdən biraz artıq süd sağırıq. Müsahib onu da vurğuluyor ki, keçi hər nə qədər qazanclı heyvan olsa da, diri çəkidə qoyunla müqayisə oluna bilmir. Eyni zamanda keçinin içbiyindən, ətindən, südündən dərman vasitəsi kimi yararlananlar da az deyil. Fermer keçi təsərrüfatının həm xeyirli, həm də qazanclı sahə olmasına baxmayaraq, heyvanları xəstəlikdən qorumağın çətin olduğunu deyir. Bildirir ki, keçilər brüsülyoz xəstəliyinə yolxan əsas heyvanlardan biridir. Brüsülyoza qarşı biz həkimə müraciət edirik, kənd həkiminə, ya rayon həkiminə, onun iynəsi dərmanı var, göz dərmanı var, gətirib tökürlər. Həmin dərman da bir neçə il brüsülyozdan qoruyur, qanından analiz veririk, heyvanlarımızın sağlamlığını qoruyuruq. Həm özümüzü, həm də o satdığımız insanları qorumaq adına bəli bütün profilaktik tədbirləri görürük. Keçilər isti havalarda nə qədər dözümlü olsalar da, soyuq qış aylarına bir o qədər də tab gətirə bilmirlər. Təsərrüfat sahibi bu heyvanların təmiz qidalandığını da vurğuluyor. Bildirir ki, ağacların budaqlarındakı yarpaqları, eləcə də qoxu gəlməyən otu yeyən bu heyvanlar heç vaxt çirkli gölməçədən su içməzlər. İnəklər, qoyunlar, eləcə də camışlarla müqayisədə keçilərin otlaq sahələri daha çox meşələr, dağlar, qayalıq ərazilər olur. Xüsusilə payız ayları keçilər üçün daha əlverişlidir. Belə ki, ağaclarda olan yarpaqlar və meyvələr yerə töküldüyündən keçilər bu məhsulları qida vasitəsi kimi qəbul edir. Gün ərzində təqribən 30 kilometr dağlarda yol qət edən keçilər axşama doğru kəndə yollanır. Balalarını yemləmək həm də dincəlmək üçün tövləyə üz tutan keçilərə həyətdə də qidalanması üçün ot və arpa verilir. İldə 2, hərdən 3-4 bala verən keçilərin sağım müddəti payızın ilk aylarına qədər davam etsə də, bu müddət bəzən uzana da bilir. Keçi südündən əldə edilən pendirin 1 kilogramının qiyməti mövsümə uyğun olaraq 8-12 manat arasında dəyişir. Digər çətin məsələ bu ağıllı, həm də dəcəl keçiləri vəhşi heyvanların hücumundan qorumaqdır. Vəhşi heyvanlar bu heyvanlara hücum eləyə bilər, ona görə də heç vaxt yanından ayrılmaq olmaz. Biz də vəhşi heyvanlardan qorumaqdan ötürü silahımız olmasa da yanından əl çəkmirik. Məsələn, çoban itimiz var yanımızda, həmin itlərin vasitəsilə gedirik. Otarıb gətiririk, belə qoruyuruq. Bunlara hücum eləyən canavar olur, çaqqal olur. Məsələn, bunu tutub yiyə bilən heyvanlar bunlardır. Biz də bunlardan qorunmaqdan ötürü əlimizdən gələn edirik. Keçi biznesini böyütmək istəyən Mehman Sultanov təsərrüfatını sadəcə yeni cins heyvanlarla məhdudlaşdırmaq istəmir. Artıq türk və ərəb keçilərinin təkələrini alan fermer yaxın gələcəkdə təsərrüfatını tamamilə südvermə qabiliyyəti yüksək bu cinsdən olan heyvanlara çevirmək istəyir. Pərvanə Mustafayeva, Cavanşir Seyfəddinoğlu, İsmayıllı.